Muğanni Şəbnəm Tovuzlu iyunda üçüncü övladına hamilə olması xəbəri ilə gündəmə gəlmişdi. Axşam azı məlumatına görə hər gün yeni fotolarını Instagram səhifəsində yayımlayan sənətsinin qarnının heç böyüməməsi diqqətlərdən qaçmayıb. Şəbnəmin yalandan gündəmə gəlmək üçün hamilə olduğu iddia edilib. Əldə etdiyimiz məlumata görə isə Bu qadın övladını abort etdirib, xəbəri axşamaza təsdiqləyən Tovuzlu bildirib ki, buna səbəb arıqlamaq üçün atdığı dərmanlar olub. Uşaq inkişafdan dayandı. 4-cü həftəsində tələf etdik. Qismət alınmadı. İçdiyim arıqladıcı dərmanların təsiri oldu. İndi müalicə alıram. Hamilə qalmaq istəyən xanımlar bu cür dərmanlar içməsin. Bu ilk deyil. Bundan əvvəl də hamilə qalmışdım və uşaq tələf oldu. Onda da arıqladıcı dərmanlara görə idi. Son vaxtlar dərman içmirdim. Amma sən demə neçə ay dərman içməsən də fərqi yoxdur. Gərək müalicə alıb qanından onu təmizlətdirəsən.